davam edirik. Geridə qoyduğumuz gecə 25 yaşlı qızın bıçaq xəsarəti ilə xəstəxanaya yerləşdirilməsi xəbəri gəldi. Yaralının yaxınları bıçağın təsadüf nəticəsində onun qarın nahiyəsini deşdiyini deyirlər. Hər halda polis işi araşdırır. Gecə saatlarında bir sayılı xəstəxanaya qarnının ön divarının kəsilmiş-deşilmiş yarası diaqnozu ilə paytaxt sakini 25 yaşlı Balayeva Əminə Araz qızı gətirilib. Daxil olan kimi də üzərində cərrahi əməliyyat aparılan gənc qızın müalicəsi hazırda xəstəxananın reanimasiya şöbəsində davam etdirilir. Məlumata görə Əminə Balayeva bıçaq xəsarətinə bənzər yaranı yaşadığı Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsi Məlik Aslanov küçəsi döngə 11-də alıb. Onun yaxınları həkimlərlə söhbətində bildirib ki, 25 yaşlı qız məişət işlərə görən zaman ehtiyatsızlıqdan yıxılıb və yerə düşmüş bıçaq onun qarnına batıb. Təbii ki, bu hadisə ilə bağlı Binəqədi rayon polis idarəsinin istintaqçıları da məlumatlıdır və gənc qızın eləcə də onun ailə üzvlərinin ifadəsi də alınıb. Təfərrüatlar araşdırılır.